Herkese selam. Bu videomuzda size Red Murphy kitabının 20. bölmesini izah edeceğim. 20. bölme Present Perfect zamanla Past Simple zamanın müqayisəsindən bəhsidir. Gəlin başlayaq. Present Perfect və Past Simple zaman haqqında bundan əvvəlki videolarımızda geniş ətraflı izah vermişik. İndi isə müqayisəsinə baxaq. I have done present perfect, yəni have, has, üstəlik participle to. I did isə past simple, yəni sadəcə feilin özü keçmişdə verilir. Qaydalıdırsa ed götürür, qaydasızdırsa kökündən dəyişir. With a finished time yesterday, last week. Yəni bitmiş zaman üçün istifadə edəcəyik dünən, keçən həftə və s. We use the past və feili keçmişdə işlədəcəyik. Arrived, so, was, etc. Past plus finished time, yəni keçmiş zamandadırsa bizim feilimiz, onun üzərinə bitmiş vaxtı gələcək, yəni olub bitmiş, qurtarmış vaxtı. Məsələn, we arrived ed ilə deyiriksə, bitən vaxtlar, yəni dünən oldu, bitdi. Last week, keçən həftə, at 3 o'clock in 2002, 6 months ago və s. Veririk. Sonra yes dedi, past keçmiş zaman, bu hissəyə baxırıq, diqqət eləyək. Aha, past keçmiş zaman, now, indiki zaman, yəni indiyə qədər, keçmişdən indiyə qədər olan vaxtlara aiddir. Yes dedi, dünən, last week, keçən həftə, 6 months ago, 6 ay əvvəl, finish time, bitmiş bütün zamanlar. Don't use the present perfect. Don't use the present perfect with the finished time. Bitən vaxt üçün indiki bitmiş zamanı istifadə etməyin deyir. Bitən vaxtlar hansıydı? Yesterday, last week, ago ilə olan ifadələr və s. Yəni, məsələn, I saw Paula yesterday. Mən dünən Paul'u gördüm. Biz heç vaxt deyə bilmərik ki, I have seen Paul. Çünki orada yesterday var. Yesterday olan cümləyə ancaq və ancaq feili keçmişdə verməliyik. Yəni, have, has istifadə edə bilmərik. Davam edirik. Where were you on Sunday afternoon? Sən bazar günü günorta harda idin? Deyə bilmərik ki, where have you been? Where have you been deyə bilmərik. Çünki cümlədə Sunday afternoon var. Bitmiş bazar günü günortadan söhbət gedir. Bu da artıq keçən zamandır. Artıq olub və bitib. We didn't have holiday last year. Deyə bilmərik ki, we haven't had. Çünki cümlədə last year var, keçmiş zaman zərfi var. Keçmiş zamanı did-lə inkarlaşdırmalıyıq. What did you do last night? Keçən gecə sən nə edirdin? Yenə də last night olduğu üçün did-lə sual verdik. Cavab, I stayed at home. Mən evdə qalmışdım. William Shakespeare lived from 1564 to 1616. He was a writer, he wrote many plays and poems. William Shakespeare 64-cü ildən 1616-cı ilə kimi yaşayıb. O yazıcı idi və o bir çox əsərlər və poemalar yazmışdı. Yəni, lived keçmişdə verdik, was ikinci tərəf, ikinci cümlədə was, üçüncü cümlədə isə wrote. Bunların hamısı keçmişdədir. Çünki 64-cü illə 16-cı il aralığı keçmişdə baş verib bitmiş hərəkətdir. Use the past to ask when or what time. Keçmişdə soruşmaq üçün when-dən və yaxud da what time-dən istifadə edir. İkisinin də tərcüməsi nə vaxt deməkdir. When və what time ikisi də nə vaxt deməkdir. When did you buy your computer? Sən kompüterini nə vaxt aldın? Biz deyə bilmərik ki, when have you bought, nə vaxt almışsan. Ümumiyyətlə, when olan cümləni bitmiş zamanda istifadə edə bilmirik. İndiki bitmiş zamanda. Yəni, when və what time olan cümləyə have, has verə bilmirik heç vaxt. What time did Andy go out? Andy nə vaxt çölə çıxdı? Deyə bilmərik ki, what time has Andy gone out? İndi isə ikinci B variantında compare, müqayisə hissəsinə baxaq. Qarşılıqlı şəkildə. Present perfect-də deyirik ki, I have lost my key. Mən açarımı itirmişəm. Bu o deməkdir ki, nə vaxtsa itirmişəm, hal-hazırda onu tapa bilmirəm. Past-də isə deyəcəyik, I lost my key last week. Mən keçən həftə açarımı itirdim. Konkret keçmişdəki bir zamanın adını çəkdi cümlədə. Last week verdi. Ona görə lost-la, yəni lose feilinin keçmişi ilə cümləni qurduq. Ben has gone home. Ben evdən gedib.
O demektir ki, he isn't here now. O indi burada deyil. Gedib. Onun indi burada olmaması nəticəsi göz qabağında olan hərəkətdir. Pastda isə deyirik, Ben went home 10 minutes ago. Cümlədə ego-nun olması bizə göstəriş verir ki, cümləni feili keçmişdə verməlisən. Vəssalam, yəni go, went, gone olan qaydasız feillər sırasında went-i seçməlisən. Necə ki, ikinci cümlədə seçdik. Have you seen Kate? Sən Kate-i görmüsən? Bu deməkdir ki, where he is she now? O indi haradadır. Yəni, sən onun indi harada olduğunu bilirsənmi? Bunu veririk bitmiş zamanda. Pastda isə deyirik, did you see Kate on Saturday? Sən şənbə günü Kate-i gördünmü? Artıq yenə də Saturday, dəqiq bir, keçmişdə olan dəqiq bir zamanı verdiyi üçün cümləni did-lə qurduq. Keçmiş zamanda qurduq. Davam edirik. Pastda olan iki cümlələri müqayisə eləyək. Have you ever been? Daha doğrusu pastda deyil. Birinci hissə bitmiş zamandır. İkinci hissə isə keçmiş zamandır. Bu hissədəyik. Have you ever been to Spain? Sən heç həyatında İspaniyada olmuşsan. Bu deməkdir ki, in your life, həyatın boyu, until now, indiyə qədər yəni. Amma keçmişdə verəcəyik o cümləni. Did you go to Spain last year? Sən keçən İspaniyaya getmişdin. Artıq yenə də last-dan istifadə etdik deyə cümləni keçmişdə verdik. My friend is a writer. Mənim dostum yazıçıdır. He has written many books. O, çoxlu kitablar yazıb. Yəni, həyatının bu dövrünə qədər çoxlu kitablar yazıb. Baxın, zaman yoxdur konkret. Amma ikinci cümlədə Shakespeare wrote many plays and poems. Shakespeare bir neçə çoxlu əsərlər və poemalar yazıb deyəndə isə artıq bilirik ki, Shakespeare keçmiş zamanda yaşayıb. Ona görə cümləni sadəcə wrote-dan verdik. Heç bir have has-dən istifadə etmədik. Sam hasn't phoned me yet. Sam hələ mənə zəng etməyib. Yenə də dəqiq zaman yoxdur. İndiyə qədər olan zamanda mənə hələ zəng etməyib. Amma ikinci cümlə Sam didn't phone me yesterday. Sam dünən mənə zəng etməmişdi. We have lived in Singapore for 6 years. Biz Singapurda 6 il boyunca yaşamışıq. Yenə də dəqiq zaman yoxdur. For-la olan zaman müddəti var. Bu o deməkdir ki, we live there now. Biz indi orada yaşayırıq, yaşamaqdayıq. İkinci cümlə, we lived in Glasgow for 6 years, but now we live in Singapore. Biz 6 il boyunca Glasgow'da yaşadıq, amma indi Singapurda yaşayırıq. Birinci tərəfdə have lived-lə verdik Singapurda yaşamağı. İkinci tərəfdə isə sadəcə lived-lə verdik. Çünki birinci cümlədə hələ də orada yaşayır. İkinci cümlədə isə keçmişdə Glasgow'da yaşamışdı, indi isə başqa yerdə yaşayır. Keçmişdə yaşadığı yeri sadəcə keçmiş zamanda verdik. Bu qədər mövzu izahımız bitdi. Sağ səhifədən videonu dayandırıb çalışmaları işləyə bilərsiniz. Daha sonra isə cavablarını yoxlayıb səhvlərinizi müzakirə edə bilərsiniz. Bu qədər. Uğurlar arzu edirəm hər birinizə. Videonu bəyənməyi, şərh bölməsində fikirlərinizi bildirməyi, kanalıma abunə olmağı və paylaşmağı unutmayın. Növbəti videoda görüşərik. Sağ olun.